Azərbaycanın İranla sərhəd olan Cəbrayıl rayonunun Xudafərin kəndi və tarixi Xudafərin körpüsü erməni işğalından azad olundu. Əməkdaşımız həmin məkandan bizə bir reportaj göndərib bərabər izləyirik. İran televiziyalarından biri Azərbaycanın işğal altında olan Cəbrayıl rayonu və Xudafərin körpüsünün yerləşdiyi ərazini işğaldan azad etməsi ilə bağlı reportaj hazırlayıb. Reportajı sizə təqdim edirik. Nəhayət ki, 30 illik bir həsrət sona yetdi və tarixi Xudafirin körpüsü və Xudafirin su bəndinə nəzarət Azərbaycan ordusunun əlinə keçdi. Ötən gün rəsmi olaraq Azərbaycan Silahlı Qüvvələri İranın Xudafirin rayonu istiqamətində irəlilədilər və İranla 35 kilometr işğalda olan sərhədlər erməni işğalından azad edildi. 30 ildən sonra Azərbaycan eləyə bildi öz işğalı olmuş torağın erməninin əlindən alsın. Əlan ki, görürsünüz, bu məntəqə işi vardı. Xudafirinin bu körpü tarixi körpüdür ki, İranla Azərbaycan arasında vaqı olmuşdu. Allah inayətin elədi. O cür ki, məqam məzəm rəhbəri buydu ki, Qarabağ İslamın toprağındandır. Allahın bu lütfüydü, biz də buna xoşalıq. Özür deyim, qabaqdan ki, burada ermənilər var idi. Bunlar ki, elə gəldilər, belə biz də xoşalıq. Öz torpaqlarına qayıtdılar, dədə-baba yurtlarına qayıtdılar. Biz ki, xoşalıq bunları gəlibləri alıblar. Gələrdim bunları bu cür xalı gülərdim. Qəblən üçün çıraq yanırdı, filan elirdi. Azərbaycan burada çox biləxərə birliqdir. Bir dənə tarixi körpüdür ki, iki keşvərin, iki millətin arasında tarix boyunca Qarabağ torpağı arasında qalıb və buradan vadil olmuş ki, ələn Azərbaycanın pərçəmi ora vurulmaqda biz çox sevinirik. Azərbaycan Respublikası Silahlı Qüvvələri artıq buna nail olublar ki, erməni silahlı qüvvələri işğalından bu su bəndi və Xudafirin körpüsünü azad edirlər və hal-hazırda Azərbaycan Respublikası rəsmi olaraq İrandan Azərbaycan ortasında ortaq olan Xudafirin su bəndinə hakimiyyətini emal edibdir. Azərbaycandan Naxçıvana gedən azərbaycanlılar böyük həsrətlə və kədər hissi ilə Xudafirin kəndinə və körpüsünə baxır və bugün 30 illik bir həsrətə son qoyuldu. 7 il öncə Səhər kanalı Xudafirin kəndinin sakinləri ilə müsahibə edib. O zaman onlar böyük həsrətlə bu torpaqların azaldığını gözləyirdilər və şükürlər olsun ki, bugün o azı həsrətlərə son qoyuldu. Əvvəlki torpaqlarımız olur, öz vətənimiz olur. Yəni orada kənardan baxmaq çətin dağırdı. Danışa da bilmirəm, mənim aktarım, şüphəm biz olur. Bax gör nə gündədir, nə bilmək. Ürəyimiz arqıyır da, keçmişi xatırlayırıq. Biz belə kişilərimiz olur, belə körpülər salıblar indi. Ermənilərlə. Ay sağ olun. Həm də bağla ölüm fərz olur. Həyatımız əlimizdən gedir, körpü çocuğu əsrdə qalıbdır. Biz özümüz elə bir əsrdik. Biz İran, Azərbaycan, hamısı bir qardaş gəldi, o körpü indi, o cür vəziyyətdə qaldı. Elə bir ki, insanın özü əsr qalsa, yenə bir dili var, deyir ki, mən əsr qalmış. O elə bir dilsiz zarıyır ki, mən əsr qalmış. Və hal-hazırda Azərbaycan Respublikası bayrağı bu tarixi körpünün üzərində dalğalanır. Yavər Nüdrətli, Səhər Beynəlxalq Televiziya kanalı, Xudafirin rayonu.